Babam bizli kündələri sayır, nənəm ondan da bizli kündədən kəsir. Bugün sizə bizlik və manipulyasiya barədə danışacağım və birazdan bəzi texnikaları açıqlayacağım. İnsanlar bir-birlərinə niyə hiyləkərək gəlirlər? Bir-birlərini niyə çaşdırmağa və ya yönləndirməyə çalışırlar? Niyə həqiqətləri təhrif edirlər? Manipulyasiyanın kökündə nəyin yatdığını, insanların bizliyi necə işlətdiyini, bir-birlərinə fırıldaq gəlmək üçün hansı səbəblərinin olduğunu bilmək istəyirsinizsə, bu videonun sonuna can diqqətiniz məndə olsun. Çox maraqlı bir mövzu ilə qarşınızdayım. Ünsiyyətin təbiətində qarşı tərəfin fikrini dəyişdirmə, davranışını dəyişdirmə istəyi var. İnsan daim məqsədlərinə çatmaq üçün işə yarayan yollar axtarmaqdadır və buna hər zaman ünsiyyətlə nail olmaq istəyir. Doğrunun işə yaramayacağını hiss etdiyi anlarda yalan danışır. Hələ kiçik yaşlarımızdan aldadılmağa başlayırıq və aldatmağı öyrənirik. Yeməyini yeməsən, xoxan gəlib sənə aparacaq. Sakit oturmasan, həkim gəlib sənə iynə vuracaq. Xala zəng eləyir, telefonu götür deyilən ki, mama evdə yoxdur, deyərsən, bibigilə getdi. Bu təcrübələr bizə bacarıqlar qazandırır və düşünürük. Aha, deyəsən, işləri aşırtmaq üçün başqalarını aldatmaq olar. Aldatmağı qabiliyyət olaraq öyrənirik. Bu çox bicok uşaqdır. Şeytana papış dikər, başından da deşi yacar. Çox afirist uşaqdır, çox juk uşaqdır. Şərihli çörə filmi yadınızdadır. Hamını aldadı bax, uşaqda fərasətə bax. Ancaq başqalarını aldatmağa çalışanların onlara yalan danışılan zaman necə hissləndiklərini də öyrənirik. Və bu insanlar bizə dünyada ən zəhləm gedən şey yalandır. Bir də yalan danışsan gözümə görünmə deyirlər. Ziddiyyətlər içərisində böyüyürük. Şuur altımız başqalarına kələk gəlməyin pozitivini də qeyd eləyir, negativini də. Qorxmağı da öyrənirik. Əfəl olma, çox safsan, biraz bicdiyin olsun. Səni hamı aldada bilər. Nə desələr o saat inanırsan. O bicdi sən gitsən, böyüdükdən sonra da öyrənmə davam edir. Bu dəfə dəyişən sadəcə kəlmələr və jargonlarda. Yaxşı qazladılar səni. Nə çox dünyada maşinlik. Lox olma, əməlli başlı frayersən. Beləliklə aldadılma qorxularımız formalaşır və həyatımız boyu tətkikdə qalaraq. Hər kəs yalanı pisləsə də, dünyada yalan danışmayan insan tapa bilməzsiniz. Kiminsə bicliyindən nifrətlə danışanların işinə yaradığı hallarda bir başqasının yaxşı biclik işlətməsini, ağız dolusu təriflədiyini yəqin ki, görmüşsünüz. Onu elə fırlatdılar ki, ruhu da incimədi. Mahiyyət etibari ilə biclik müəyyən bir məqsəd naminə həqiqətləri təhrif edərək insanları yönləndirməkdir. Həqiqətləri biz istəsək də, istəməsək də hər zaman təhrif edirik. Bu problem deyil. Burada vacib olan niyyətdir. Yaxşı hiss eləmədiyiniz anlarda, sizə necəsən sualını verəndə, yaxşıyam dediyiniz anlar heç olmayıb mı? Siz o qədər də gözəl olmayan birinə haçansa çox gözəlsən deməmisinizmi? Demirsiniz, çünki bilmirsiniz ki, əsl hiss elədiyinizi desəniz, bu onun xoşuna gəlməyəcək. Körpünü keçənə kimi ayıya dayı dediyiniz zamanlar olmayıb mı? Həqiqətləri təhrif etməyimiz əslində həyatın bir parçasıdır. Bir də var bizliyin professional tərəfləri. İl 2013. Türkiyədən Bakıya qayıdıb, burada fəaliyyətə başladığım vaxtlar idi. Çoxdan görmədiyim tanışlarımdan biri ilə qarşılaşdım. O məndən nə işlə məşğul olduğumu soruşdu. İnsan həyatının keyfiyyətini yüksəltmə xarakterli, fərdi inkişaf xarakterli psixoloji təlimlər verdiyimi söylədim. Necə təlimlər olduğu ilə maraqlandı və mən izah elədikcə çoxlu suallar verdi. Axırda düşüncələrə qərq olmuş şəkildə gəldiyi qənaətə açıqladı. Deməli, insanlara bicdi öyrədirsən. Dedim, sən bicdik deyirsən, mən bunun adını effektiv strategiyalar deyirəm. Məsələn, şagird övladınıza əvvəlcə riyaziyyat çalışmasını eləmək istəyirsən, yoxsa şeir əzbərləmək istəyirsən, dediyiniz anda sanki seçim haqqı ondaymış kimi hiss edəcək. Ancaq əslində o sizin təqdim etdiyiniz iki seçimdən birini seçməli olur. Nəticədə ikisini də etməlidir. Həm riyaziyyat çalışmasını həll eləməlidir, həm də şeiri əzbərləməli. O sadəcə hansını əvvəl edəcəyini seçəcək. Bu iki qat pax texnikası adlanır və hipnotik dil qəlibidir. Yaxud birinə haçan görüşək desəniz, sizə uyğun olmayan bir zamanı da seçə bilər. İkinci gün 3-də yoxsa şənbə günü 5-də görüşək deməklə
ona özünü seçim azadlığına malikmiş kimi hissettirmiş olarsınız. Əslində isə o yalnız sizin təqdim etdiyiniz seçimlərdən birini seçəcək. Satış zamanı da bu texnikadan istifadə edə bilərsiniz. Müştəriyə malı bəyəndirdikdən sonra çox tərəddüd etməsinin qarşısını almaq üçün sanki satış bitmiş kimi iki qat bağ qura bilərsiniz. Güvənli bir səslən nəqd ödəyəcəksiniz yoxsa kartla deyə soruşsanız satışın effektini artırmış olarsınız. İki qat bağ zamanı hər iki bağ eyni qapıya aparır. Nat seanslarında müştərinin rahatlanmasını sürətləndirmək və hipnotik trans yaratmaq üçün bəzən bu texnikadan istifadə edirəm. Diqqətinizi nəfəsinizə verəcək, necə rahatlandığınızı fərq eləyə bilərsiniz. Yaxud səsimi dinlədikcə rahatlığınızı daha da dərinləşdirə bilərsiniz. Hər iki cümlə sizin rahatlığınızın artmasına xidmət edir. Effektiv intonasiyadan da faydalana bilərsiniz. Burada edə bilərsiniz ifadəsi özü ayrılıqda hipnotik qəlibdir və qarşı tərəfin müqavimətini zəiflədir. Birinin sizə ayağa durun deməsi ilə ayağa dura bilərsiniz deməsi arasında böyük fərq var. Əmr cümlələri qarşı tərəfin egosunu tətikləyir və müqavimət yaradır. Bu tamamilə şüuraltı gedən prosesdir. Siz sadəcə şüurlu baş verdiyini zənn edirsiniz. Hər kəs manipulyasiya məruz qalır və məruz qalmamaq kimi bir lüksü yoxdur. Özünüzü rəssam kimi düşünün. Qarşı tərəfin zihnində şəkillər çəkirsiniz, onlara xəyallar qurdurursunuz. Pul barədə indi düşünmək lazım deyil. Gəl heç işdən də danışmayaq desəm də, sizin zihninizə pulu və zihni eyni zamanda işi də çağırmış oluram. Reklamların başlıca məqsədi reklam olunan məhsulla bağlı sizin xoş xəyallar qurmağınızı təmin etməkdir. Videolarımda ən çox nələri bəyənirsiniz, sualını verməyimin özü də zehni yönləndirmədir. Zehninizi pozitiv axtarmağa təşviq edirəm. Videolarım necə didə deyə bilərəm, ancaq risklidir. Zehniniz apanik fikirlər də yarada bilər. Nələri bəyəndiniz demək daha effektivdir. Ünsiyyətin sirlərini sizə açmaqda sizə faydalı olmaq istədiyimi yəqin ki, bilirsiniz, cümləsi də hipnotikdir. Bu arada məqsədim həqiqətən də faydalı olmaqdır, çünki bu özümü yaxşı hiss eləməyimə səbəb olur. Zehin yönləndirmə vacib bacarıqdır. Siyasətçilər, satıcılar, koçlar, reklamçılar və hətta sevgililər hər gün bunu eləyirlər. Diplomatların və valideynlərin elədiyi şey də budur. Bəzilərinin bu bacarığı bicilik adlandırmasına, bəzilərinin manipulyasiya deməsinə baxmayın. Əsas bu bacarığın hansı niyyətlə işlədildiyinə diqqət edin. Bu sadəcə ünsiyyət strategiyasıdır və müxtəlif niyyətlərə xidmət edə bilər. Strategiyalar çoxdur və NAT təlimlərimizdə bunları geniş yer ayırmışıq. Çünki həyatımız insanları inandırmağa çalışmaqla keçir. Burada danışdıqlarım bu mövzunun həcmi ilə müqayisədə dəryada bir damla qədərdir. Əgər insanlara təsir etmə bacarıqları sizə maraqlıdırsa və ya başqa bir mövzuda video çəkməyimi istəyirsinizsə, lütfən şərhlərdə qeyd edin. Ünsiyyətinizin keyfiyyəti həyatınızın keyfiyyətinə forma verir. Hər kəsə yüksək həyat keyfiyyəti arzulayıram. Hələlik.